Salam dostlar. Müharibədən sonra Ermənistan və Azərbaycan arasında müzakirə mövzularının siyasi genişlənib. İllər də yalnız Qarabağ münaqişəsinin həlli yolları ətrafında söhbətlər aparılırdısa, hazırda sərhədin delimitasiyası və demarkasiyası, kommunikasiyaların açılması kimi vacib məsələlər müzakirə olunmaqdadır. Ermənistan da faktiki olaraq amma başa düşür ki, müharibə ancaq cəphə xəttində başa çatıb və Ermənistanın itkiləri Qarabağla məhdudlaşmaya bilər. Rəsmi Bakı tərəfi hərbi potensial baxımından deyil, həm də diplomatik cəhətdən zəifləmiş İrəvanla sülh müqaviləsi qoparmağa eləcə də əlverişli şərtlərlə sərhədin delimitasiyası və demarkasiyasına və Naxçıvana nəqliyyat dəhlizlərini əldə etməyə çalışır. Sonuncu məsələ ilə bağlı proseslər daha dinamik görünür. 2021-ci ilin yanvarında Əliyev, Putin və Paşinyan arasında əldə olunan razılığa əsasən üçtərəfli işi qrup yaradılıb və bu işi qrupun vəzifəsi bütün tərəfləri razı salacaq variantlarla Nəqliyyat läğələrlərinin bərpasına nail olmaqdadır. Üçtərəfli iş qrupunun artıq bir neçə görüşü keçirilmişsə də detallar tam dəqiqliklə məlum deyil. Görüşlərdə hansı məsələlərin, hansı qaydada müzakirə olunduğu bilinməsə də, rəsmi şəxslərin çıxışlarından bəzi detallar bəlli olur. Ermənistan Baş nazirinin müavini Miqərqriqaryan biz bütün nəqliyyat yollarının açılmasının tərəfdarıyıq deyib. Ermənistan rəsmilərinin mövzulu ilə bağlaşdırmalarında dəhliz mantiqi ilə danışıqlar aparmır, Ermənistan ərazisindən dəhliz keçməyəcək desələr də Azərbaycan tərəfinin Zəngəzur dəhlizi məsələsində prinsipiyal olduğu nəzərə çarpar. Bir neçə gün əvvəl məsələ Brüsseldə də müzakirə olundu. Əliyev və Paşinyan açıqlamalarından belə nəticə çıxarmaq olar ki, ilkin mərhələdə dəmir yolu rabitəsi bərpa olunacaq. Artıq dəmir yolu xəttinin hardan keçəcəyi də bəllidir. Azərbaycan və Ermənistan tərəfi yerə sıx arazdəyən Cofa, Ordubat, Mehri, Horadiz dəmir yol xəttinin bərpası ilə bağlı razılığa gəliblər. Məlumatlara görə hər iki tərəf bərpa prosesinin tez vaxtda başlanılmasını tərəfdarıdır. Ermənistan baş nazirinin müavini Miqir Grigoryan bərpa işlərinin təxminən 36 ay davam edəcəyini söyləyib. Marsrutun ümumi uzunluğu təxminən 340 kilometr olacaq və bunun 45 kilometri Ermənistan ərazisindən, Mehri rayonundan keçəcək. Ermənistan ərazisindəki xətlərin bərpası üçün 200 milyon Amerika dolları vəsait tələb olunur. 30 ildir istifadə edilməyən Mehri stansiyası Azərbaycanın Axıbana bağlayan dəmir yolu xətti üzərində yerləşir. Bu stansiya dəmir yolu xəttinin Ermənistan ərazisindən keçən hissəsində əsas məntəqə hesab edilir və onun da nəqliyyat rabitələrinin açılması prosesində yenidən işlək vəziyyətə gətiriləcəyi gözlənilir. Rəsmi şəxslərin açıqlamalarından belə qənaətə gəlmək olar ki, hazırda danışıqlar Sovet dövründə mövcud olmuş bütün nəqliyyat yollarının açılması istiqamətində aparılır. Bu təkcə dəmir yollarına yox, həm də avtomobil yollarına aiddir. Sovet imperiyasına mövcud olduğu vaxtlarda iki ölkə dəmir və avtomobil yolları ilə bağlanırdı. Əsas yollar cənubdan keçirdi. Dəmir yolları ilə bağlı müəyyən razılıqlar olsa da, avtomobil yolları ilə bağlı müzakirələrdə hələ ki konkret nəticələr əldə olunmayıb. Bunu Brüsseldə Azərbaycan prezidenti də bildirib. Azərbaycan avtomobil yolunun da məhrədən keçməsini istəyir. Ermənistan isə vaxtaşırıq fərqli marşrutlar barədə danışır. Sovet dövründə cənub marşrutuna alternativ şimal marşrutu da var idi. Qazaxdan gələn Dilijan və Icavandan keçən marşrutla da Naxçıvana çatmaq mümkündür. Lakin bu yoldan istifadə etmək cənub marşrutundan fərqli olaraq Ermənistan ərazisində daha çox yol qət etmək deməkdir. Bu da təhlükəsizlik baxımından problemlər yarada bilər. Digər tərəfdən şimal marşrutu Sovet dövründə də çox istifadə olunmayıb. Şimal dəmir yolu xətti 1980-ci illərdə açılıb və yalnız yük daşımaları üçün istifadə olunub. Cənub marşrutu isə daha işləyidi. Buna görə Ermənistan və Azərbaycan arasında əsas avtomobil yolu əlaqətinin də dəmir yolu xətti kimi Cənubdan keçəcəyini ehtimal edə bilərik. Buna əlavə olaraq tədricən digər marşrutların da işə düşəcəyi dəqiqdir. Bu gün haqqında danışılan İran-Azərbaycan-Naxçıvan-Mehr-Horadis xətti Sovet dövründə Ermənistan vətəndaşlarına Bakıya, oradan da Moskvaya çatdıran ən əlverişli və ucuz nəqliyyat yolu idi. Xüsusilə reliefin rahatlığı dəmir yolu xəttindən həm səninəşin, həm də yüklə daşıma üçün istifadəyə geniş imkanlar yaradırdı. Bunun nəzərə alaraq tərəflər həmin yolun bərpası haqqında düşünürlər. Bu məsələni artıq həllinə çatmış hesab edə bilərik. Bu dəmir yolu xətti marşrutu tərəflərin hamısını qane edir. Bu xəttin bərpası Ermənistanı İranla dəmir yolu xətti ilə birləşdirmə imkanı yaradacaq. Təbii ki, bunun üçün də infrastruktur qurulmalıdır. Bununla birlikdə Azərbaycan tərəfi Ermənistana Naxtəvandan keçməklə İrana getməyə imkan yaratmalıdır. Bu məsələnin hansı formada tənzimlənəcəyi qarşıdakı müzakirələrdə həllini tapmalıdır. Nəqliyyat rabitələrinin bərpası Azərbaycanın son 30 ildə Ermənistana qarşı apardığı blokada siyasətinin də müəyyən mənada sonu olacaq. Artıq Ermənistan bütün qonşuları ilə əlaqələrini bərpa etmək imkanı qazanacaq. Bu, təbii ki, Ermənistanın mövcud hakimiyyəti tərəfindən müsbət qəbul olunur və Ermənistan əhalisinə prosesin müsbət nəticələri kimi çatdırılır. Ermənsan bunu Azərbaycanla dəhliz vermədən etmək niyyətindədir. Bəs Azərbaycan Ermənistanın dəhliz əldə edilmədən blokadadan çıxarılmasına razı olacaq mı? Mövzui ilə bağlı aparılan müzakirələrdə müəyyən nəticələr əldə olunsa da, hələ cavablandırılmamış suallar çoxdur. Sonda Patreon-da bizə dəstək olan dostlarımıza təşəkkürümü bildirmək istəyirəm. Siz də layihəmizə töhfə vermək və peşəkar komanda yaratma istiqamətində fəaliyyətimizi dəstəkləmək istəyirsinizsə, Patreon səhifəmizə qoşulun. Patreon səhifəmizin linkini Video na şahsında qeyd etmişik. Başqa mövzuda görüşəcəyik. Hələlik.